Dostlar, əziz tələbələr, mən əvvəla bizim dəyərli dostumuz, tarix üzrə fəlsəfə doktoru, bizim dəyərli Şərq qəzetinin baş redaktoru, mətbuat tarixinin, müasir Azərbaycan mətbuat tarixinin, ümumiyyətlə mətbuat tarixinin həqqatçısı, araşdırması, Akif müəllimi bizim İslam Universitetində mən salamlayıram Akif Aşırlını. Akif Aşırlını mən təxminən deyim, demək, 135 il bundan öncə mən tanımışıq. 7 gün qədərində biz bir yerdə əməkdaşlıq eləmişik 90-cı illərdə və Akif müəllim çox dəyərli bir həm jurnalistdir, mənim üçün səmimi bir dostdur, mənim üçün əziz olan bir insandır və bu günləri Bakı Slavyan Universitetində jurnalistika ixtisasında təhsil olan tələbələrlə deməli, Azərbaycan-Türk Ocağı İctimai Birliyinin bir layihəsi olaraq bu günləri layihə çərçivəsində həm sizinlə görüşə gəlibdir, həm Azərbaycan mətbuat tarixi kitabının təqdimatıdır və eyni zamanda Azərbaycan milli mətbuatının yaranmasının 150 illik yubileyi ərəfəsində bu mətbuat ümumiyyətlə keçdiyi bu şərəfli yolla bağlı mətbuatın həyatımızda ictimai fikrin formalaşmasında, ictimai fikrə təsir gücünün nədən ibarət olduğuna bağlı geniş, yəqin ki, sizinlə söhbəti olacaqdır, həm söhbət olacaq. Mən təşəkkür edirəm Akif müəllimə vaxt gəldiyinə görə, ürəkdən minnətdarım və əziz dəyərli uşaqlar, sizə də minnətdarım və mən sizi baş-başa buraxıram Akif müəllimdən və sizi tərk etmək istəyirəm. Etiraz eləməsiniz. Sağ olun. Bilirsiniz ki, bu il bizim Azərbaycan milli mətbuatının yaranışının 150 illiyi dönəmidir. O dönəmi yaşayırıq. Bunu demək olar ki, iyul ayından ondan əvvəl indi başlamışıq bu işlərə və ta bu ilin axırına sonuna kimi mətbuatın 150 illiyi bağlı müxtəlif tədbirlər nəzərdə tutulub. Bu barədə prezidentin də ortada bir sərəncamı var. Biz də Azərbaycan Türk Ocağı İctimai Birliyi olaraq həm bu 150 illiyə bir töhfə vermək istədik. Bunun üçün də bir layihə həyata keçirdik. İlk görüşümüz də Slavyan Universitetində, bax sizlərdir. Sonraki görüşümüz Bakı Dövlət Universiteti Jurnalistika Fakültəsində, sonraki görüşlərimiz Mətbuat Şurasında bir konferans nəzərdə tutuldu. Dillər Universitetində belə bir görüşün nəzərdə planda keçilməsi müəyyənləşdirildi. Niyə danışıldı? Sonraki o mərhələlərdə siz görəcəksiniz, Ziya qəzeti haqqında danışacağım, Ziya Qafqazı, Üstadə qardaşlar haqqında danışacağım sizə. Kəşfdə, Şərqi Rusda, Həyatda, Füzatda, bizim ilk jurnalistlərimiz milli kimlik məsələsinə çox həssas yanaşırlar. Milli dil məsələsi uğrunda uzun illər mübarizə apardılar. Bax, ona görə nəinki Rusiya, Salman Türk xalqları, ümumiyyətlə dünyada yaşayan, Qafqaz coğrafiyasının kənarında olan bu türklərin də birliyi, vəhdəti, deyasını ortaya qoyuldular. İndi mən sizə bir misal deyəcəm. Bizdə əsasən məsələn Türkiyədə biz gedirik müəyyən simpoziumlara, konferanslara. Birinci növbədə nə verirlər bizə? İsmail bəy Qaspıralı tərcüman qəzeti. İsmail bəy Qaspıralı, bölümünü baxacaqsınız, bu kitabda da işlənir. İsmail bəy Qaspıralı öz deməli bu tərcümana qədər bir neçə qəzet çap eləmişdi. Bu qəzetlər harada çap edir? Tiflisdə çap edir. Burada da bir şəkli var. Bax, bunun kitabın üstündə. Bu deməli tərcüman İsmail bəy Qaspıralı, ortada Həsən bəy, bu Əlmərdan bəy Topçubaşov. İndi deməli, əgər əkinçi olmasaydı, ana dilində qəzet olmasaydı, o qəzetin dizaynını əkinçi tərəfindən Həsən bəy Zərdabin özü tərəfindən müəyyənləşməsəydi, tərcüman çıxardımı? İsmail bəy Qaspıralı deməli, tərcümana qədər Şəfəq qəzetini dərc elədi, Tonquç dərgisini dərc elədi. Bir də İsmail bəy Qaspıralı'nın qızı var idi, Nəsib bəy Yusufbəyinin də həyat yoldaşıdır. Nəsib bəy Yusufbəy də bilirsiniz, Azərbaycan Xalq Cümhuriyyətinin baş naziri olmuşdu. İsmail bəy Qaspıralı'nın kürəkəni idi. Onun deməli Şəfiqə xanım Nəsib bəyin deməli həyat yoldaşı Aləmin Nisvan
yəni qadın həyatından bəhs edən bir dərgi çıxardı. Bu dərgini harda çıxardı Tiflisdə? Kim, necə çıxartdı? Hansı şəraitdə çıxartdı? Ünsizadə qardaşlarının mətbəəsində. Ünsizadə qardaşlar da bilirsiniz ki, Ziya-i Qafqaziyəni kəşkülü buraxdılar. Düzdürmü? Bunlar Tiflisdə ilk Azərbaycan mətbəəsini yaratdılar. Bax bu cürə, yəni Həsən bəy Zərdabinin başlanğıc olaraq götürdü bax bu ideyalar. Sonraki mərhələdə bilirsiniz, bayaq dedik, milləti formalaşdıran çox faktorlar var. Millət anlayışı bu dəqiqədə milli kimlik anlayışı üzərində müəyyən belə də fikirlər ilə irəli sürürlər, düşüncələr irəli sürürlər. Millətin formalaşması mərhələsi birinci onun dilinlə başlayır. Birinci dilin varlığı, dilin sadəliyi, dilin gözəlliyi, o ünsiyyətin davamlı olması, cəmiyyətdə aparıcı, o dilin aparıcı imkanlarının önə çıxması. Bax bu məsələdə Ünsizadə qardaşlarının, bax Həsən bəy Zərdabi 1877-də bu qəzeti bağladı. Bağlandı qəzet. Ondan sonra Ziya qəzeti bilirsiniz ki, dərc olundu. Ziya-i Qafqaziyə çevrildi 76 sayından sonra. Sonra 11 sayı gəldi, Şamaxıda çıxdı. Bunlar Şamaxılı idi əslində. Yəni bu qardaşlar, ataları da çox deməli mükəmməl bir şəxsiyyət idi. Yaradıcılıqla məşğul olurdu. Ünsi, təxəllüsün ünsi, yəni ünsiyyət sözündən götürülüb. Yəni maraqlı, yəni bir şəxsiyyət idi. Onların evlatları Səid Ünsizadə, deməli Cəlaləddin Ünsizadə, Cəlal Ünsizadə, bir də Kamal Ünsizadə. Bu qardaşların da Azərbaycan mətbuatı, jurnalistika tarixində yeri var. İkinci bir tərəfdən bunlar da dilin varlığı uğrunda və milli kimliyin varlığı uğrunda ilk dəfə Azərbaycanda deməli bax bu milli kimlik məsələsini ortaya qoyurdu. Və onlar da, yəni sən kimsən sualını verirdi. Sən kimsən sualına təbii ki, həmən dönəmlərdə müxtəlif cavablar verilirdi. Birinci növbədə sən kimsən, milliyyətin nə deyəndə deyirdi müsəlmanıq, xanımız. Onun bir kəşküldə bir şeyi var, felyeton var, yəqin siz bilirsiniz. Sonra ki, yəni sonraki sayələrdə biz kimik? Sonra yazır ki, biz özümüzdən danışaq, hansı ki biz Azərbaycan türkləriyik. O cürə, yəni bax artıq ümmətçilikdə, belə deyək də, indi sizdə əkinçi dilin əsaslarını mətbuata belə deyək, gətirdi Azərbaycan dilini, Azərbaycan türkcəsini. Həmən vaxtı ümmətçilikdən çıxanmadı. Çünki milli kimlik məsələlərinin axtarışı üçün münasib tarixi şərait yaranmamışdı. Bu vəziyyət, bu işləri apardı Həsən bəyin davamı. Ancaq məsələn o ümmətçilikdə bir müsbət tərəf var idi ki, bu da milli dəyərlərin qorunması və İslamçılıqla türkçülüyün deməli vəhdəti prinsipindən Həsən bəy Zərdabi bax bu prinsiplər götürürdü. Sonra baxacaqsınız ki, 1905-ci ildə Həsən bəy Zərdabi 7-ci ildə öldü. 2 il ölümünə qalmış bir yazdı İttihad-i Lisan. Bəzən Həsən bəy Zərdabini deyirlər, yəni ortaq türkcəni qəbul eləməyib. Yalan sözdür, o məqaləni oxusanız görərsiniz ki, o da bütün dünyada yaşayan türk müsəlman xalqlar üçün ortaq dilin tərəfdarı olubdur. Bax, bu baxımından mən yəni Ünsizadə qardaşlarının fəaliyyəti əvəzsizdir. Artıq Ünsizadə qardaşlar ümmətçilikdən Azərbaycan jurnalistikasını, ümmətçilikdən millətçiliyə keçid prosesinin əsasını qoydular. Sən kimsən sualına artıq müsəlmanam yox, deyirdilər ki, biz Azərbaycanlıyıq, ya deyirdi, biz Azərbaycan türküyük. İndi bizdə həmən dönəmdə, Sovet dönəmində bunu yazıblar. Yazıblar ki, Ziya qəzeti, Ziya-i Qafqaziyə, bu Ünsizadə qardaşları İslamçı olublar, ancaq İslamı ittihadı müdafiə ediblər, xurafatı, nə bilim, nə ideoloji baxımdan bunu başa düşmək olar. Çünki biz Sovetlər dönəmində yaşamışıq, böyük bir ideoloji baskılar altında yaşayan bir millət olmuşuq. Biz öz milli kimliyimiz üçün düşünə bilərdikmi? Yox. Ona görə də orada Marksizm, Leninizm ideologiyası hökm sürdüyündən bu qardaşların fəaliyyəti keçirmişdi arxa plana. Bax, bu cürə yəni yanaşmalar vardı və bu qardaşlar artıq bu məsələni qoyandan sonra, məsələn, Məmməd Ağa Şahtaxtının özünün kəşküldə bir yazısı var. Ən yaxşı halda onlar deyir ki, yəni artıq bizim milli kimlik etibarına biz türküyük, Azərbaycan türküyük. Bu cürə. Bax, bu milli məsələlərdə, milli kimlik məsələlərində sizə yəni bir profil olaraq, bir istiqamət olaraq bu gün əsas diqqətimi ona cəlb edəcəm ki, yəni milli kimlik axtarışı məsələlərini Azərbaycan jurnalistləri ortaya qoydu.
Azərbaycan publisistləri öz qələminlə bu millətin inşa elədilər. Bu millətin dilini qorudular. Bax, bu baxımdan yəni Azərbaycan publisistlərinin bu qədər fəaliyyətinin yəni miqyası görün nə qədər böyükdür. Sonrakı dövrlərdə bilirsiniz deməli kəşkül bağlandı. Kəşkülün haqqında mən çox danışaram, yəni istəmirəm, ancaq yığcamlaşdırıb 1920-ci ilə qədər gətirməyim lazımdır bunu. Kəşküldən sonra bilirsiniz 1903-cü ildə Şərqi Rus qəzeti çıxdı. Bu qəzetin də yəni öz fəaliyyəti var idi müəyyən bir istiqamətlərdə, ancaq Kəşkülə, Ziya və Əkinçiyə nisbətən Şərqi Rusda bir balaca məsələlər gəldi. Yəni Məmməd Ağa Şahtaxtinski baxmayaraq ki, milli kimlik məsələlərində başqa qəzetlərdə, məsələn Kəşkülün özündə yazılar yazırdı. Ancaq burada yenə də o qəzetin yaşamağı üçün əsas maliyyə qaynağı Qafqaz müsəlmanları idi deyən o müsəlmanların, Qafqaz müsəlmanlarının o yardımı, sponsorluğu o qəzetə Şərqi Rusa daha geniş çevrədə imkan vermədi ki, milli kimlik axtarışlarını biraz da inkişaf elətdirsin. Ancaq yəni Məmməd Ağa Şahtaxtinskinin fəaliyyətini heç vaxt fəaliyyətini kənara qoymaq olmaz. Bu mənada ki, Rusiya türkləri arasında Osmanlı türkçəsində Türkiyədə ilk dəfə Azərbaycanlı publisist Məmməd Ağa Şahtaxtlı olub. Sadəcə Məmməd Ağa Şahtaxtlının bir şey oldu ki, fəaliyyətini, bu Mirzə Fətəli Axundovda da var. Ərəb əlifbasının islahatı adı altında, islahı adında, yəni öz fəaliyyətlərini müəyyən bir 10 il, 20 il buna həsr etdilər. Şərqi Rus səhifəliyəndə görəcəksiniz ki, Məmməd Ağa Şahtaxtlıq xətti deyilən bir deməli, ərəb əlifbasının islahı ilə bağlı orada kifayət qədər yazılar yazırdı. O yazılar deməli, hətta deməli rəqəmlərlə o ərəb hərflər deyək ki, ayin hərfi rəqəmlərlə müəyyənləşirdi. Yəni sözümün canı bundan ibarətdir ki, artıq Kəşküldə başlanan bu Şərqi Rusda davam elədi və həyat ən mühüm bizim bayrağımızın 3 rənginin ideya qaynağı Həyat qəzetidir. Bunu hamınız bilin. Hamımızın bilməyimiz lazım. Nə idi? Həyat qəzeti necə yarandı? Həyat qəzeti bilirsiniz 1905-ci ildə tarixi proseslər belə idi. 1905-6-cı, 7-ci illərdə ermənilərin Azərbaycanlılara qarşı bir soyqırımı həyata keçirildi və bu soyqırımın nəticəsində ermənilər artıq Rusiyada, Avropa ölkələrində hansı 2009 deməli əvvəllərindən onlar köç eləmişdi Amerika, Avropa ölkələrində. Bu ermənilər hakimi qaldırmışdılar ki, Mərkəzi Rusiya mətbuatında Azərbaycanlılar vəhşidir. Bunlarla bir yol getmək olmaz. Bunlar bizi qırdılar. Belə bir şeylər onda Hacı Zeynalabdin Tağıyev öz evinə o ziyalıları yığdı və dedi ki, pul məndən. Bu yalanları cavablandırmaq lazımdır. Kim olmalıydı? Əli bəy Hüseynzadə. Əli bəy Hüseynzadə də bilirsiniz, tibbiyyədə təhsil almışdı. Həkim idi. Dəri zöhrəvi xəstəlikləri üzrə həkim idi. Ancaq Türkiyədə ittihatçılara qatılmışdı. Gənc Türklər hərəkatına qatılmışdı. Və artıq orada milli proqramlarla Azərbaycana gəlmişdi. Əli bəy Hüseynzadədən sonra Əhməd Bayağoğlu. Bunları cəm elədi. Deyirlər ki, Əlmərdan bəy Topçubaşov. Əlmərdan bəy Topçubaşov naşirlik funksiyalarını götürdü. Bilirsiniz ki, Hacı Zeynalabdin Tağıyevin qızı Əlmərdan bəy Topçubaşova da ərdə idi, Pəri xanım. Naşirlik funksiyasını Əlmərdan bəy Topçubaşov və redaktorluq fəaliyyətini deməli, Əli bəy Hüseynzadə və Əhməd bəy Ağoğlu. Əhməd bəy Ağoğlu Sorbonne Universitetini qurtarmış bir adamdır. Yəni Türk dünyasının ən böyük mütəfəkkirlərindən biridir. Mən o həcmdə, o maştabda, o cürə düşünən insan Azərbaycanda nəinki Türk dünyasında tək olar. Məsələn, Atatürk onu qucaqlayıb öpmüşdü, demişdi ki, o düşüncələrinə görə, yalnız bu qafa türkdə ola bilər. Bu qafa. Deyəsən, Atatürklə də zaman-zaman onların arasında ixtilaflar olmuşdu. Ancaq yəni bunlar birləşdilər, nə etdilər? Azərbaycanı bax bu erməni yalanlarından qorumağa. Onda ermənilər nə yazırdı? Ermənilər yazırdı ki, bunlara imkan vermək olmaz. Nə Əhməd Bəyoğlu'na, nə Əli bəy Hüseynzadə. Bunlar Azərbaycana gəlib bu Qafqazda pan-türkizmi, pan-islamizmi təbliğ edəcəklər və qeyri-millətlər burada artıq belə deyək ki, özlərini rahat asidə hiss eləməyəcəklər. Onlar, məsələn, Həyat qəzeti yaranan kimi
İlk dəfə danosları yazdı ermənilər. Mən o kitabda vermişəm o şəkilləri, bəzilərini vermişəm. Bax, deməli, onlar nə yazırdı? Məsələn, senzorlar yazırdı. Həyat qəzetində çıxan yazıların hamısı rus dilinə tərcümə olunurdu və senzuradan keçirdi. Bunların əsas amacı ondan ibarət idi ki, Azərbaycanlılar milli oyanış prosesindən kənarda qalsın. Bax, bu ermənilərin istəyi bundan ibarət idi. Ona görə də Həyat qəzeti gəldi və burada bu məsələləri ermənilərə cavab verildi. Əhməd Bəyoğlu Sankt-Peterburqa göndərildi. Mərkəzi qəzetlərdə rusca ermənilərə cavab verildi. Məqalələr çap elədi, gəldi. Burada da ermənilərə ağıl verdi ki, yəni siz bu vəhşilikləri törədirsiniz. Bu vəhşilərin son nəticəsi bu qanlı qırğınlara gətirib çıxaracaq. Baxmayaraq 1890-da Daşnaqsuzun partiyası yaranmışdı. 1900 bilirsiniz ki, bizdə də 5-ci ildə 6-cı ildə daha difaini yaratdı. Çünki Əhməd Bəyoğlu görürdü ki, ermənilər terrorla məşğuldur. Bu terrorun da qarşısını almırlar. Ona görə də yazı ilə, publisistika ilə bir istiqamətdir. İkinci bir istiqamət də bundan ibarətdir ki, bu terrorun qarşısını almaq üçün Azərbaycan ziyalılarının koalisiyasını yaratdı. Bax, bu cürə. Onlar, məsələn, Əli bəy Hüseynzadə nə yazdı Həyat qəzetində? İlk dəfə yazdı, türklər kimdir və kimlərdən ibarətdir? Həyat qəzetinin ümumi türk dili konsepsiyası ortaya qoyuldu. Ümumiyyətlə, Qafqazda yaşayan türk müsəlman xalqları və ümumiyyətlə dünyadakı türklərin birliyi ideyasını, vəhdətini ortaya qoydu. Və bütün türklər üçün, bütün Azərbaycanlılar üçün, o taylı, bu taylı Azərbaycan üçün vahid türk dili ideyasını müdafiə elədi. Çünki deyirdi ki, ayrı-ayrı bir millətin iki dili olanmaz. Bu Ziya Göyalpdan gəlirdi. Ancaq bunun da qaynağı Əli bəy Hüseynzadə idi. Ziya Göyalp yazırdı ki, bizə bu türkçülüyü, turançılığı təlqin edən Əli bəy Hüseynzadə olub. O da hansı yazılarla? Həyat qəzetindəki yazılarla. Sonra gəlir İrşad. İrşad qəzetini bilirsiniz, İrşad yol göstərən demək. Millətə yol göstərdi. Bax, bu türkləşmək, İslamlaşmaq, müasirləşmək bizim bayrağımızın o üç rəngini cızan Əli bəy Hüseynzadədir. Əhməd Bəyoğludur. Bunlar deyirdi ki, məsələn, milləti toparlamaq üçün nə lazımdır? Birinci, dil birliyi. İkinci, ayrı-ayrı məhzəblərə, bugün də məhzəblərdən istifadə olunur, suyu istifadə olunur. Ancaq məhzəblərə qarşı çıxan da ilk dəfə Azərbaycan ziyalıları, jurnalistləri olub. Bu sünni şiə qarşı durmaları bizim milləti həddən artıq geri salırdı. Və buna görə də İslamçılığı, məhzəbçiliyindən kənar, saf, ilkin İslamçılığı gətirdi bayrağımıza, bir də müasirliyi gətirdi. Müasirliyi də, deməli, Əli bəy Hüseynzadə nə deyirdi? Deyirdi ki, mən 4 sifətlə doğuldum. Birinci, türkəm, ikinci, Qafqazlıyam. Qafqazlı olmağını, yəni coğrafi kimlik mənasında götürürdü. Onda Azərbaycan dövləti yox idi. Deyir ki, Qafqazlıyam, türkəm, müsəlmanam və mən çağdaşçıyam. Yəni, frənk qiyafəli insan. Frənk qiyafəli, yəni o geyim məsələləri, yəni əksini tapır. Bax, burada bu gəldi, o İrşaddan sonra gəldi böyük bir füyüzat məktəbi. Füyüzat məktəbi turançılığın, türkçülüyü. Bugün biz deyirik, Türk Dünyası Birliyi Təşkilatı. Bu var. Orada Azərbaycan var, orada Türkiyə var, Özbəkistan var, Qırğızistan var, Qazaxıstan var, Türk dövlətləri var. Bu ideya necə formalaşdı? Kim formalaşdırdı? Bunu yenə Azərbaycan publisistləri formalaşdırdı və bugün də aktuallığını qoruyur. Prezident nə deyir? Bizim ailəmiz Türk ailəsi. Bizim yerimizi, yəni ailəmiz bəllidir. Bax, ona görə də bu kişiləri, bu şəxsiyyətləri biz, bax, bu 150 illikdə Azərbaycan Milli Mətbuat, bunları biz xüsusi qeyd etməliyik fəaliyyətlərini. Türk Dünyası Birliyi ideyasının da, bax, orada turançılığın birliyi ideyası da füyüzatçılıqdan doğdu. Yəni, füyüzatçılıq bir milli məfkurə mərkəzi idi. 1900 deməli, 10-20-ci illərdə, sonra Sovet dönəmində bir müddət, deməli, bizim bu jurnalistika tarixindən bağlı, ümumiyyətlə ədəbiyyat tarixindən maraqlanan, yazan, təhlil edənlərimiz təbii ki, Əli bəy Hüseynzadəni qəbul edib, onun fəaliyyətini Sovet dönəmində yəni, düzgün qiymətləndirmək qeyri-mümkündür. Ancaq etiraf edirdilər ki, 1900-cü ilin başlanğıcından ta 20-ci ilə qədər olan bizim milli mətbuat dövrümüz Əli bəy Hüseynzadə və füyüzat dövrüdür. Yəni, bu bir istiqamətdir. İkinci bir istiqamət var idi burada. Füyüzatçılığa qarşı qoyulurlar, Molla Nəsrəddinçilik. Bu tamamilə yanlış düzdə qoymaq. Tamamilə yanlış. Füyüzatçılığın məfkurəsi nə idi? Milli dil, ortaq türk dili ideyası. Sadəcə
Əli bəy Hüseynzadə bütün Türk dünyasını götürürdü. Onun birliyi ideyasını, onun dil birliyi, mənəvi birliyi, mədəniyyət, kültür birliyini, tarix birliyini önə çəkirdi. Deməli, Cəlil Məmmədquluzadə lokal götürürdü. Azərbaycanın bu tayından o tayının birliyi ideyası onda daha güclü idi və xalq dilində anlayışlı şəkildə yazı qaydasını təbii ki, Cəlil Məmmədquluzadə bunu müdafiə edir və bu iki ideya paralel olaraq yaşadı və 70 il Sovet dönəmində təbii ki, bu indiki dönəmlərdə Cəlil Məmmədquluzadənin Molla Nəsrəddinçi yazı tərzi o dilin deməli əsaslarını yəni müdafiəsi və o istiqamətdə işi daha aparıcı oldu, nəinki füyuzatçılıq. Bax, bu bizim, yəni, belə deyək ki, milli mətbuat tariximizin ən önəmli tərəfləri. Bizim Türkiyə ilə, Türk dünyasından çox ciddi əlaqələrimiz var, Azərbaycan mətbuatının. Mən bayaq danışdım, Əkinçi qəzetinin şrifləri hardan gəldi? Şrift yox idi, ərəb əlifbasında şriflər. Bu şrifləri almaqdan ötürü Həsən bəy Zərdabi getdi, o Şamaxıda, indi Qapalı Çarşı deyilən Türkiyədə, İstanbulda bir yer var. Orada Qapalı Çarşıdan çıxandan sonra mən o evdə olmuşam. Deməli, orada bir malikanə var. 1850-ci ildə çıxan, 1850-ci ildə Gəncədən köçən, Mehmet Ali adında bir xalça ticarətçisinə məşğul olan bir adamlar olub. Ümumiyyətlə, İstanbulda deməli, ticarətlə məşğul olan Şirvanlılar deyilən, Azərbaycanlıların çoxuna elə Şirvanlı deyirlər. Bu gün də Amasyada zaten Şirvanlı deyirlər. Orada ticarətlə məşğul olan insanlar olubdur, yəni zəngin insanlar olub. Bu zəngin insanların evinə gedir Həsən bəy Zərdabi və deyir ki, mənə buradan şey almaq lazımdır, şrift lazımdır, mənə qəzet çıxartmaq istəyirəm. Şrift yoxdur. Və orada 7 put şrift alır gətirir İstanbuldan. Kömrükdən keçirir və bu, bax, Əkinçinin şriftləri İstanbuldan alıb gəlmişdir. Bizim, məsələn, Əli bəy Hüseynzadə İstanbul qəzetlərində yazıb. Ünsüzadə qardaşları deməli ömürləri 1900-cu ildə Çar Rusiyası bunları deməli sürgünü, bu Çar Rusiyasının təzyiqlərindən getdi iki qardaş. Türkiyəyə getdi və deməli Səid Ünsüzadə də Cəlal Ünsüzadə də. Bunlar nə etdilər? Bunlar getdilər. Yenə də orada türk arxivlərində sənədlər var. İndi imkan olsa o sənədlərin bəzilərini mən çap eləyəcəm, var əlimizdə. Orada nə edirdi? Məsələn, orada yazırdı ki, Səid Ünsüzadə mənə burada qəzet açmağa imkan verin. Türkiyə hökumətinin rəsmi yazır. Ancaq Səid Ünsüzadənin o qədər bilgisi, o qədər deməli dünya görüşü olub ki, Sultan Əbdülhəmid bunu öz sarayında deməli onun fəaliyyətini bilgisindən, Qafqazları bilməsindən, Rusiyadakı o etnik qrupları, Rusiyanın daxilindəki vəziyyəti bilmək baxımından o özünə bir məsləhətçi götürür. Və maaşla, hətta ev verib. Kəşgül, deməli, Kəşgül əvvəlcə jurnal, sonra qəzet oldu. Bu, Cəlal Ünsüzadə qardaşları da getdi, deməli, Türkiyədə Xarici İşlər Nazirliyində mütərcim işlədi. Məzarı, Səid Ünsüzadənin məzarı İstanbulda, Fatih Camidədir, ancaq Cəlal Ünsüzadənin bu dəfə mən getdim, heç məzarını tapa bilmədik, 34-cü ildə olub. Bununla bağlı heç bir bilgi yox idi əlimizdə. Ancaq bu son dönəmlərdə aldıq o məlumatları ki, Türkiyə mətbuatında, Ulus qəzetində və digər qəzetlərdə deməli, əməkdar yazar deyə Cəlal Ünsüzadə xatırlanır. Göndə hesabını tut da, yəni bu nə qədər deməli əhəmiyyətli bir yazar olubdur. Bax, burada, yəni onlar artıq bizim buradan Azərbaycandan gedib orada mətbuatın inkişafına töhfələr verir. Onlar da gəldi, Əhməd Kamal gəldi. Sonra Səbir Bəyzadə, Şəlalə dərgisini baxacaq, oxuyacaqsınız. Şəlalə dərgisi 1-ci Dünya Müharibəsi illərində 56 sayı çıxmış bir dərgidir. Burada Xürrəm Səbir Bəyzadə, bunlar türk vətəndaşı idi. Əhməd Kamal türk vətəndaşı idi. 1911-ci ildə bax bu insanları, bu hansı Türkiyədən gəlmişdi. Sonra məsələn füyuzatın əvəzinə yeni füyuzat çıxdı. Deməli Əli Paşa Səbrun redaktorluğundan orada da yəni Türkiyədən gələn publisistlər iştirak edirdi. Füyuzat dərgisində məsələn Həsən Səbri Ayvazov İdil Ural türklərindən bütün Türk dünyasının bütün münəvvərləri gəlmişdi. Yəni artıq fikir alış-verişində
yazı alış-verişində Azərbaycan media məkanı bu 150 ildə öz mövqeyini həmişə, yəni bu birliyin vəhdətində mərkəzdə olubdur bizim publisistlərimiz və bu iş aparıbdır. Çox mən danışa bilərəm, yəni nə bilim, nəsə suallarınız olsa. Sənin nəsə sualın var? Hə, buyur. Gözəl. Bir sual maraqlandırır sizin şəxsi fikriniz. Bayaq dediyimiz Füyuzat jurnalı və Cəlil Məmmədquluzadənin Molla Nəsrəddin jurnalında onların ayrı-ayrı dəstək xətti var idi. Onların arasında bir növ polemika mövcud idi. Əli bəy Hüseynzadə daha çox insanlara ədəbi dili, Azərbaycan dilinin ədəbi formasını aşılamağa. Bəli, özü də biraz intellektual formasını. İntellektual formasını aşılamağa çalışırdı. Cəlil Məmmədquluzadə isə satira ilə bir yerdə xalqa yaxın olan bir dildə onları başa salmağa çalışırdı. Sizin fikrinizcə həmin dövr üçün hansı fikir daha uyğun idi və hansı fikir həqiqətən də uğurlu şəkildə özünü göstərədir? İndi Cəlil Məmmədquluzadənin dediyiniz, o Cəlil Məmmədquluzadə ilə Əli bəy Hüseynzadənin fikir ixtilafları olubdur. Cəlil Məmmədquluzadəni müdafiə edən ziyalılar da olub. Məsələn, Firdun bəy Köçərli Əli bəy Hüseynzadəni heç vaxt qəbul eləməyib. Yazırdı ki, mən deyim də, yazırdı ki, kaş ki bu alicənab insan İstanbulda oturaydı, heç bura Qafqaza gəlməzdi. Bunu yəni Firdun bəy Köçərli kimi böyük bir maarifçinin yəni bu fikridir. Cəlil Məmmədquluzadə sadə bir türkçənin tərəfdarı idi. Xalqın dilində, xalqın anlaşıldığı bir dildə yazının yəni tərəfdarı idi. Ancaq dediyimiz kimi daha qlobalda Əli bəy Hüseynzadə götürüldü. İndi baxaq, bir gün aktuallıq nədir? Türk dünyasının birliyi, düzdür. Burada Cəlil Məmmədquluzadənin ideyası önə çıxır Əli bəy Hüseynzadənin. Əli bəy Hüseynzadənin önə çıxır da. Çünki biz yəni ortaq türk əlifbasını qəbul elədik, düzdür. Bütün Qazaxıstan, Qırğızstan gəldi oraya imza atdılar. Cəlil Məmmədquluzadənin də mən deyirəm fəaliyyətini heç vaxt da kənara atmaq və sadəcə bu bir fikir ixtilafı idi. Fikir, düşüncə ixtilafı idi. Mən sizə bir məsələni deyim ki, bu Kommunist qəzeti 26-cı ildə Kommunist qəzetinin tirajı çox az olub. Çünki oxunmurdu axı. Cəmaət yəni alınmışdı şəxsi mülkiyyəti əllərindən, hamının torpağı əlindən alınmışdı. Onda belə bir şey çıxartdılar ki, bəlkə 26-cı ildə, bəlkə bunu Kommunist qəzetində dili artıq siyasi jurnalistika dili idi. Cəmaət oxuyanmırdı da, Leninizmlə, Marksizmlə o qədər bol-bol epitetlərlə doldururdu. Dedilər, bəlkə bunu Molla Nəsrəddin dilinə çevirək. Molla Nəsrəddin dili satirik dildir. Rahat anlaşılan dildir. Onun da yaşama haqqı var. Bunun da yaşama haqqı var. Teşekkür ederim. Buyurun, sağ olun. Kimsə deyirdi, sən nəsə demək istəyirdin. Hə, xanım, buyur. Məsələn, Əhməd Bəyoğlu'dan danışdınız, Rəsulzadədən danışdınız, Əli bəy Hüseynzadədən danışdınız. Bunların yazılarını, məqalələrini mən oxuyanda Azəri kəlməsinə rast gəlirəm. Bu dövrlərdə də, müasir dövrdə də, məsəl üçün deyirlər ki, Azəri kəlməsi doğru deyil, İranda bəzi yaşayan insanlardır. Mən Rəsulzadənin deməli İran qəzetinə yazdığı məqalədə rastlaşdım. Orada Azəri kəlməsini izah edir ki, niyə deyirlər? Hürriyyət Bahar məqaləsində İran, Nobahar qəzeti. Məsələn, siz Yeni Qafqaziyanı oxusanız, Odlu Yurdu oxusanız, görərsiniz Azəri kəlməsi orada daha çoxallanır. Nəinki, deyək ki, 1910-cu ildən 18-20-ci ilə qədər. Ən yaxşı halda Azərbaycan türkləri istifadə olunub. Azəri kəlməsindən də istifadə olunub, bəli. Tamamilə doğrudur. Yəni bu var. Mən belə başa düşürəm, bunun anlayışını belə başa düşürəm. Məsələn, dünyada türklər çoxdur da. İndi bax, məsələn, bizi müxtəlif kimliklər adı altında bir türkləri böldülər də. Məsələn, Qazax, deyirlər, Qazax kimliyindən tanıtdılar. Bizi, məsələn, Azərbaycanlı kimliyindən. Yəni, çünki niyə məğz nədən ibarət idi? Məğz bundan ibarət idi ki, bu türklərin birliyinin həmişə qarşısını alsınlar. Bunun da ən böyük mənbəyi hardan gəlir? Çar Rusiyası dönəmindən İlimski deyilən bir adam, Solovyov deyilən bir adam. Bunlar senzuranın başında dayanırdı və Çar Rusiyasını bütövlüyünü müdafiə edən türklərin birliyini istəməyən adamlar idi. Bunlar, məsələn, bu şeylərin hamısını həyata keçirirdilər. Ancaq Azəri kəlməsini niyə istifadə ediblər, deyim də sizə. Məsələn, bax, bunlar getdilər də, Cümhuriyyət süquta uğradı, getdilər Məmməd Əmin Rəsulzadənin ətrafında Xalq Cümhuriyyətinin liderləri toplaşdı Türkiyədə və dərgi buraxdılar. 1923-cü ildə Yeni Qafqaziyanı buraxdılar. Orada axı Krım türkləri də vardı.
Onlar da istiqlalını itirmişdi. Orada məsələn Başqırtlar var idi. Başqırtda Zəki Vəlidi Toğanın timsalı. Onlar da Yaşel, nə bilim nəsə belə dərgilər buraxırdı. Təkcə Azərbaycanlılar buraxmırdı Məmməd Əmin Rəsul. Onlar da burax. Sadəcə mən belə başa düşürəm ki, Azərbaycanın istiqlal savaşını Türkiyə toplumuna daha doğru anlatmaq üçün bunlar fərqləməsən Başqırt filan, yəni o buraxdığı dərgilərdəki o belə deyək də şeylərdən fərqləndirmək üçün bax o kəlmədən istifadə olunub. Bəli, var elə bir şey. Azərilər ümumiyyətlə təbii ki, biz Azəri deyilik. Biz ola bilər, yəni vətəndaşlıq bağından Azərbaycanlıyıq. Biz Bu sözü hazırda istifadə eləməyiniz doğru. Mən onu doğru hesab eləmirəm. Təbii ki, bilirsiniz, bizim bu gün yararlandırdığımız deməli o publisistlər var da, açıq danışmaq lazım bunu. Publisistlərimiz var da, məsələn Əli bəy Sönzadə, Əhməd bəyoğlu kimi böyük mütəfəkkirlər var. Məsələn onun çəsində Nəriman Nərimanov heç vaxt Azərbaycan dili istifadəsi işlətməyib. Gedin baxın, siz onun yazılarını, hələ Nəriman Nərimanov Geniya konferansdan gəlir, Bakınski Raboçi qəzetində yazır ki, dövlət idarələrində türk dili olmalıdır. Yəni Azərbaycan kəlməsində bolşeviklər də bu dilin adında biz, yəni fərq yox idi. Ancaq Azərilər bilirsiniz, bu kəsrəviçilik deyilən bir şey var İranda. Bu Cənubi Azərbaycan, Güney Azərbaycanda milli oyanışın qarşısını almaqdan ötürü bunlara deyirsən türk deyirsən. Ya bizə deyirlər bunlar nə bilim Farsdan qarşığı var filan, bunlar yəni Səlcuqlardan əvvəl də bunlar var idi filan. Belə kəsrəviçilik bir ideya var. Ancaq yəni onlar nə edirlər? Yenə də bu birliyi əngəlləmək üçün bax o kəsrəviçilik, yəni onlara Azəri desin, biz Azəri desinlər. Yəni belə Azərilər orada var, ancaq Gilan ətrafında kiçik bir tayfadır. Onlar dili türk dili deyil ki, Azərbaycan dili deyil, onlar farsça konuşur. İran, o tərəf. Ona görə də mən belə başa düşürəm ki, niyə məsəl üçün Məmməd Əmin Rəssuzadə Azəri yazdı Yeni Qafqaziyada? Çünki o biri şeydə öz müstəqilliyini itirmiş, o biri türk qardaşlar, hansı ki o cumhuriyyətini itirmiş, demək İstanbula toplaşmış o insanlardan belə deyək də fərqlənir, yəni dəqiq bir şey göstərmək üçün bu Azəri kəlməsindən istifadə edib. Biz Azəri kəlməsindən imtina belə deyək də eləyə bilmək üçün ki, bunu yazıblar. Ancaq həm də onlar siyasətçidir. Bizim publisistlərimiz təkcə jurnalistika ilə, publistika ilə məşğul deyildi. Həm də bunlar siyasi lider idi, siyasətlə məşğul idilər. Bilirdilər nəyi, nə zaman demək. Nəriman Nərimanov elə, Sultan Məcid Qənizadə, Əli Heydər Qarayev, bunların hamısı. Bundan Əli Heydər Qarayev yazırdı, yəni publisist idi bolşeviklərdən. Ancaq yəni publisist idi. Öz ideyalarını yerinə yetirməkdən ötürü publistikadan, jurnalistikadan istifadə edirdi deyə bu siyasi liderlərin bəzən bax belə manevrləri olurdu. Mən kitab haqqında demək istəyirəm ki, mən əminəm ki, bundan sonra bizim üçün də, tələbələr üçün də bu kitab bizim stolüstü kitabımız olacaq, əyani vəsait olacaq ki, biz də tələbələr üçün bundan istifadə edəcəyik. Və Azərbaycan mətbuat tarixinə gələndə isə bildiyimiz kimi 150 və Azərbaycan mətbuatının keçdiyi bu şərəfli yol bu kitabda öz əksini tapıb. Mən özüm də mətbuat tarixi araşdırmaq istəyirəm. Çox gözəl. Buna həmkarıq. Bəli, transliterasiya ilə araşdırıyorum. Nə qədər bu jurnalistika bilirik, dinamik sahədir, bura yeni trendlər daxil olur, amma əsas klassikadır, əsas bizim klassikamızdır. Transliterasiya işində də Azərbaycan bu klassik mətbuatının çevrilməsində də boşluq var və bu boşluq da mütləq şəkildə doldurulmalıdır. Və mən həmişə tələbələrə qeyd edirəm ki, Azərbaycan digər ölkələrdə mətbuat tarixinin əsası qoyulanda onlar kommersiya məqsədindən və yaxud da dövlətin mövqeyini əks elətdirir. Azərbaycanda necə idi? Əkinçi qəzeti qoyuldu maarifçiliklə. Bu heç bir dövlətdə belə bir proses olmadı. Elə birinci mətbuat orqanımızın əsası qoyulan kimi maarifçilik ideyasından bu qəzetin əsası qoyuldu. Sizə xüsusi təşəkkürümü bildirmək istəyirəm. Kitaba görə ümidvaram ki, tələbələr də bunu əyani vəsait kimi istifadə edəcəklər, yararlanacaq. Bu da qiymətli mətbuat tariximizə qiymətli töhfədir. Sağ olun, təşəkkür edirəm.